Ağsu rayon Mərkəzi Xəstəxanasının direktoru Əli Hüseynov vəzifəsindən azad olunub. RTV İqtisadiyyat Azə İstinadan xəbər verir ki, bununla bağlı təbibin icraçı direktoru Vüqar Qurbanov əmr imzalayıb. Qeyd edək ki, Əli Abbasoğlu Hüseynov 2020-ci ilin noyabrından xəstəxananın direktoru vəzifəsində çalışırdı. O 1991-2019-cu illərdə Ağsu rayon Mərkəzi Xəstəxanasında baş həkimin müavini, 2019-2020-ci illərdə isə direktorun müavini vəzifəsində işləyib. Xatırladaq ki, ötən ay Ağsu rayon Mərkəzi Xəstəxanası publik hüquqi şəxsin hemodializ şöbəsinin rəisi Talıbov Arif Atalıoğlu, həmin şöbədə həkim nefroloq vəzifəsində işləmiş Soltuyev Etibar Şükürulluoğlu və digərlərinin qanunsuz əməlləri barədə baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində cinayət işi başlanılıb.